Azərbaycanlı məşhur MMA döyüşçüsü Nazim Sadıxovun UFC-də növbəti görüşü baş tutub. Həm yerlimiz UFC 295 turniri çərçivəsində Rusiyalı Vyacheslav Borşyovla üz-üzə gəlib. Qarşılaşma 3 round davam edib. Sadıxov döyüşdə üstünlüyü əldən verməsə də sonda qalib müəyyənləşməyib. Qeyd edək ki, Nazim Sadıxovun UFC-də 2, ümumən isə MMA karyerasında 9 qələbəsi var. O, daha əvvəl UFC Vegas 77 turniri çərçivəsində Amerikalı Tennis Makkinini boğucu fəndlə məğlub edərək qələbə qazanmışdı. Nazimin Rusiyalı rəqibi Borşyov isə karyerası ərzində keçirdiyi 7 döyüşdə qalib gəlib, 3 dəfə isə məğlub olub. Maraq üçün deyək ki, sözü gedən təşkilatda Azərbaycan bayrağı ilə çıxış edən digər MMA ustamız Rafael Fiziyevdir.